Gəncədə gənc yazar, Gəncə Dövlət Universitetinin müəllimi Dilşad Talıbovanın sayca 4-cü olan sanitar kitabının təqdimatı keçirilib. Roman 2-ci Qarabağ müharibəsində iştirak edən qazilərin danışdığı real hadisələrə əsaslanır. Azərbaycanın gücü, yenilməz ordusu əsərdə öz əksini tapıb. Təqdimatda millət vəkili Pərvin Kərimzadə, yazıcı Sahib Qurbanov və şəhərimizin ziyalıları iştirak ediblər. Sayca 4-cü kitabımdır bugünləri, sanitar. İlk kitabım sənə yazmadım, səni yazdım, oxuculara tanışdı. Yəqin ki, səndən qalan Noyabr, Dinar və 4-cü kitab sanitardır. Sadəcə sanitar başqa kitablarımdan çox fərqlidir mənim üçün. Çünki o 2-ci Qarabağ döyüşlərində iştirak etmiş 3 qazinin anlattığı hikayələrdən bəhs olunur. Onlar roman şəklindədir. Yazılıb.